buna məhkəmə prosesindən daha çox dedektiv də demək olar. Bu insanların başına böyük müsibətlər gətiriblər. Bu insanlara ağır işgəncələr veriblər və böyük yalanları bu adamların üzərinə qoyublar. Məsələn, Bandad dilə gətirəndən sonra bugün təqsirləndirilən şəxs qismində ifadə verən bu Vəliyevin baş barmağın sındırıblar. Və o orada dedi ki, əyninə xalat geymiş birisi bu yaranın üstünə rıvanol tökəndə, o sarı yara dərmanından da, orada deyir, Bandadil işçilərindən biri həkimə deməli əsəbləşdi ki, onun kislata tökmək lazımdır onun barmağının üzərinə, dərman yox. Və eyni zamanda bugün ifadə verən şəxs bir daha təsdiq elədi ki, mebel maşınında onları Bandadilə gətirəndə bu maşında olanlara olmazın işgəncələr veriblər. Fərahim adlı şəxs bilavasitə mebel maşınında döyülərək öldürülüb. Və bugün ifadə verdi ki, mebel maşınında Hacı Talehin belin sındırmaq istəyirdilər. Çox təsadüfən bu baş vermədi. Avtomatın qulluğu ilə bunların deməli başına, sifətinə, bədən nahiyələrinə zərbələr endiriblər. Bugün deməli verilən ifadədə, bu Vəliyevin ifadəsində ən maraqlı detal bu idi ki, bu adamın şərəf və ləyaqətin təhqir etməklə təhdid edib, deməli, bunu video çəkilişlərə hazırlayıblar. Və bu, deməli, bu təhdidlərin qarşısında bu razılaşıb ki, deməli, 3 gün, 4 gün məşq eləyiblər, çəkilişlər aparıblar Bandadildə. Bəs bu göstərməliymiş ki, silahlar hansı otaqdan, hansı qapıdan gəldi, Hacı Talih harada oturmuşdu, Abbas bu silahları harada paylayırdı. Belə yalancı, deməli, məşqlər aparıblar 3-4 gün və çox maraqlıdır ki, məşqləri də çəkiblər və bu çəkilişlərin sonunda deyiblər, hazırdır və deməli, bunu hadisə yerinə aparmaq olar. Və bu adam öz, yəni bu çəkilişdən tamamilə imtina etdi. Bu dəmir barmaqlıqlar içərisindən Quranı çıxartdı bayirə, and içdi Qurana ki, bütün bunlar hamısı yalandır. Bunu deməli, mənə 3-4 gün məşq elətdirdilər və mənim şərəf və ləyaqətimi təhqir eləməklə, deməli, təhdid etməklə, edəndən sonra mən məcbur oldum bununla razılaşmağa və deməli belə bir çəkilişlər, video çəkilişlər apardılar. Eyni zamanda o ifadə verdi ki, onunla bir Bandadildə bir kamerada yatanları aparırdılar döyməyə və onları sürüyə-sürüyə gətirirdilər otağa. Eyni zamanda Abbas Hüseyni ilə bağlı da qeyd elədi ki, onu döyərək elə vəziyyətə salmışdılar ki, bu adamın yerindən başın qaldırıb bir qurtum su içməyə də taqəti yox idi. Bax, belə bir dəhşətli işgəncələr bugünkü məhkəmə prosesində də təsdiq olundu. Bugün Nardana Şinə bağlı növbəti məhkəmə prosesi keçirilir. Artıq günün birinci yarısında iki təqsirləndirilən şəxs ifadə verdi. Bunlar deməli Əlbala Vəliyev və Cabbar Cabbarov oldu. Hər iki şəxsin deməli ifadəsində xeyli oxşar məqamlar var idi. Bu da onunla bağlı idi ki, hər iki şəxs həbs olunan zaman fiziki zorakılığa və işgəncəyə məruz qalıblar. Hər iki şəxsə etmədiyi cinayətə adekvat olmayan ittihamlar irəli sürülür və hər iki şəxs deməli Daxili İşlər Nazirliyinin baş müşaviri Cinayətçilərə qarşı mübarizə idarəsində işgəncəyə məruz qalıblar. Onların deməli müdafiə hüququ təmin olunmayıb. Vəkilləri deməli olmadan ifadələr alınıb və eyni zamanda onları təmin etməyən deməli hökumət tərəfindən təmin olunmuş vəkillə prosesə çıxıblar.
Doğrudan da yəni bugünkü məhkəmə prosesində çox acınaqlı faktlar ortaya çıxdı. Təqsirlənən şəxslər birmənalı şəkildə özlərini təqsirli bilmirlər, özlərini günahsız hesab edirlər və bildirdilər ki, onlara deməli Nardaranda olan zaman ibadət edəndə, yəni namaz qılan zaman onlara qarşı 70-80 nəfər polis evə daxil olub və həmin şəxslərə qarşı zor tətbiq ediblər, işgəncə veriblər, onları deməli qandallayıb həbs ediblər. Və ən diqqət çəkən maraqlı məqamlardan biri bu oldu ki, hər iki şəxs öz ifadəsində bildirdi ki, deməli Fərahim adlı şəxsi polislər döyə-döyə öldürüblər bir maşında və eyni zamanda iki polis əməkdaşını adları Vüqar və İsmail idi. Onlar da deməli polislər özləri öldürüblər. Yəni bunların verdiyi ifadələrdə yəni bu deməli onlar bunu deyiblər. Və vəsadət qaldırdılar ki, onlara qarşı işgəncəyə yol vermiş məsul şəxslər haqqında ölçü götürsün. Amma hələ ki bu məsələ ilə bağlı hər hansı bir deməli qərar qəbul olunmadı. Çünki məhkəmə prosesi davam edir. Günortan sonraya saxlanıldı. Və mən hesab edirəm ki, çox ağır bir məhkəmə prosesidir. Çox dəhşətli faktlar açıqlanır burada və bəlli olur ki, Nardaranda hakimiyyət əvvəldən planlaşdırmış deməli bir ssenari əsasında əməliyyat həyata keçirib və bu insanları həbs eləyib, ölkədə müəyyən bir gərginlik yaratmağa və Hacı Talib Bağırzada başda olmaqla müəyyən bir qrup insanlara zəhərsləşmə xidmətindən bir əməliyyat olub və qeyd etmək lazımdır ki, bu əməliyyat nəticəsində xeyli insanlar ziyan çəkib, xeyli insanlar, deməli, 6 nəfər, ikisi polis olmaqla 6 nəfər deməli, həyatını itirib, hal-hazırda bir nəfər deməli, xəstəxanadadır, Əbülfəz Bünyatov adlı şəxs xəstəxanada müalicə olunur, onun vəziyyəti deyilənə görə yaxşı vəziyyətdə deyil. Eyni zamanda insanlar ağır işgəncə alıblar. Onların bəzilərinin deməli hətta barmağı sınıb, qabırğası sınıb, biləngləri sındırılıb və bəzilərinin bədənlərində hələ güllə yaraları var. Yəni demək istəyirəm ki, çox ağır bir hadisə olub və təəssüflər olsun ki, baş vermiş bu hadisəyə görə, yəni hansı ki, həmin şəxslərə qarşı Cinayət Məcəlləsinin 21 maddəsinə cinayət işi irəli sürülüb, ittiham irəli sürülüb. Yəni bunlara qarşı belə deyək ki, ədalətli məhkəmə prosesi hələ biz görmürük. Və maraqlıdır ki, gedən məhkəmə proseslərində müəyyən məsələlərdə təqsirlənən şəxslərin verdiyi ifadələri hakim kəsir, yönləndirməyə çalışır və bir növ başdan sona bir məhkəmə prosesinin aparılmasında maraqlı görünür. Biz məhkəməni müşahidə edirik, monitoring aparırıq. Təbii ki, hələ indidən nəsə demək çətindir, amma əsas məsələ odur ki, təqsirlənən şəxslərə qarşı verilən işgəncələr, o işgəncələrlə bağlı hər hansı bir addım atılmır, yəni bu işgəncələrin araşdırılması ilə bağlı və eyni zamanda təqsirlənən şəxslər özləri də bildirirlər ki, iddia istintaq ədalətsiz aparılıb, bir tərəfli aparılıb, çoxsaylı qanun pozuntularla aparılıb, onların verdiyi ifadələr istintaqa sərf edən formada işgəncə altında alınıb və bunlar təbii ki, möhtəbər sübut kimi qəbul oluna bilməz. Amma təəssüf ki, hələ ki, bu istiqamətdə hər hansı bir araşdırmanı biz görmürük, yalnız ifadələr dinlənilir. Ola bilər ki, növbəti məhkəmə prosesində bu məsələlər toxunulsun, amma hələ ki, bu məsələlər deyək ki, müzakirə mövzusu deyil. Təqsirlənən şəxslərin dindirməsi davam eləyir. Biz çalışacağıq ki, məhkəmə prosesində iştirak eləyək. Mənim özüm bütün məhkəmə prosesində burada olmuşam, yəni iştirak eləyə bilməmişdim. Bu günləri çox çətinliklə iştirak eləyə bildim və çalışıram ki, bundan sonra da iştirak edeyim və mən fürsətdən istifadə edib müstəqil mətbuat orqanlarını, hüquq müdafiəçilərini, beynəlxalq təşkilatları, ombudsman aparatını nə qədər qərib olsa bu prosesdə iştirak eləməyə çağırıram və eyni zamanda Respublika Prokurorluğunu mən çağırıram ki, məsul şəxslərini ki, bugün burada səslənən deməli işgəncə faktları var, qanunsuz ifadə almaq deməli halları olub. Yəni bununla əlaqədar və digər qanun pozuntuları olur ki, bununla əlaqədar ciddi tədbirlər görülməlidir və məsul şəxslər məsul cəlb olunmalıdır. Yenidən təqsirlənən şəxslərin ifadələrinə davam etdirdi. Təqsirlənən şəxslərdən 2 nəfər Vəliyev Əlbala və bir nəfər Cabbar adı şəxs qalmışdı. Onlar ifadə verdilər. Yenə əvvəlki kimi olduğu kimi onlar
baş müdafiə cinayət idarəsində vermiş dəhşətli işgəncələrdən danışdılar. Ondan sonra bir neçə vəsadət oldu. Məs vəsadət də onunla ibarət oldu ki, onlar hamısı təqsirləndirilən şəxslərin orada paltarlarında çox qan ləkəsi olduğundan onları məhkəmə aparsın bütün paltarlara müsadə etmişlər. Əvəzinə özləri paltar vermişlər ki, o iş üçün çox mühüm əhəmiyyət kəsb edir. Və müdafiə tərəfi vəsadət oldu ki, həmin paltarlar tələb edilsin. Məhkəmə sorğunu təmin etdi. Digər tərəfdən orada istər təhlükəsizlik şurası şəhərin istərsə də Mütəhəddid Cinayətkar Mühafizə İdarəsinin özünün video kameraları var. O kameralardan sorğu məhkəmə vəsadə verir ki, sorğu versin və kameraların video görüntülə götürsün. Məhkəmə onu təmin etdi. Digər vəsadətlər oldu müdafiə tərəfinin ekspertizdən keçirilməsinə bağlı. Umumi razılıq oldu ki, hamısına bağlı yenidən səhərdə o məsələ baxılacaq və çox güman ki, onlar təmin ediləcək ki, ekspertizə keçirilsin. Çünki mən bün dindirənlə anların Vəliyev Əlbalan barıs şahidat barı, sol əlinin şahidat barmağı sındırılıb, cabbara ağır işgəncələr verilib və sonra isə yenidən Talib Bağırzadə işgəncələrlə bağlı əlavə ifadə verir ki, əvvəlki prosesdə onunla müəyyən məsələ detalla danışmırdılar. İndi isə artıq o və Hüseyin Abbas yenidən ifadə verərək onlara baş bir detalla danışdı ki, hansı işgəncələr verilib. Yəni, ancaq kitablardan, əsirlikdən, ikinci müharibəsində və yaxud da erməni əsirində olan şəxslərdə görülən işgəncələr olur. Başqa heç nə, yəni insanların tükləri biz olur və insana gələn olur ki, bu hamının başına gələ bilər. Əgər insanı o nardaranda, dindaranın başına gətirir bilərsə, o hamının başına gələ bilər. Bu, sadəcə cəmiyyət bunu başa düşməlidir və bu hamı üçün olacaq yəqin ki. Məhkəmə nə vaxt təxirə salındı? Sabaha.